Azərbaycan, oqlar yurdum mənim. Sən namusum, qeyrətim sən vətənim. Sən namusum, qeyrətim sən vətənim. Vətəni adını tut uca, qürur ilə söylə vətənim var. Hər bir qarış torpaq nurlu ocaq, İgid oğul vətəni qoruyar. Uğrunda ölən varsa vətən var. Vətən anadır biz övladıyıq. Vətənə layiq olsaq var olar. Çünki biz vətənin adıyıq. Azərbaycan, odlar yurdum mənim. Sən namusun, heyrətim sən vətənim. Azərbaycan, odlar yurdum mənim. Sən namusun, heyrətim sən vətənim. Sən namusun, heyrətim sən vətənim. Vəfalı oğluyam. Vətən mənim canım varlığımdır. Mən əbədi vətənə bağlıyam. Vətən alın yazım həyatımdır. Uğrunda ölən varsa vətən var. Vətən anadır biz övladıyıq. Vətənə layiq olsaq var olar. Çünki biz bu vətənin adıyıq. Azərbaycan, odlar yurdum mənim. Sən namusum, heyrətim sən vətənim. Azərbaycan, odlar yurdum mənim. Sən namusum, heyrətim sən vətənim. Sən namusum, heyrətim sən vətənim. Duman çən silinər. Zəfərlə yürüş edərik biz. Bu torpağı qoruyan sevilər. Zirvədə olacaq millətimiz. Uğrunda ölən varsa vətən var. Vətən anadır biz övladıyıq. Vətənə layiq olsaq var olar. Çünki biz bu vətənin adıyıq. Azərbaycan, odlar yurdum mənim. Sən namusum, heyrətim sən vətənim. Azərbaycan, odlar yurdum mənim. Sən namusum, heyrətim sən vətənim. Sən namusum, heyrətim sən vətənim. Azərbaycan, odlar yurdum mənim. Sən sizi Doğma Mingəçevir kəndimizin əziz sakinləri, möhtərəm qonaqlarımız. Bugün vətənpərvərlərimizi tanıdaq mövzusu altında sizin icazənizlə qədim tarixə, zəngin tarixə malik bizim üçün böyük vətənimizin başlandığı kiçik Mingəçevir kəndində Mingəçevir şəhərinin 70 illik yubileyinə həsr olunmuş bugünkü təntənəli tədbirimizin açılışını elan etmək şərəfində bulunum.
tədbir iştirakçıları. Bugünkü tədbirimizdə sizlərə təqdim eləmək istədiyimiz, tanıtmaq istədiyimiz Mingəçevir kəndinin vətənpərvərləri kimlərdir? Əvvəla, gördüyünüz bu abidədə adları qeyd olunmuş, yazılmış Mingəçevir kəndindən olan Böyük Vətən müharibəsində iştirak eləmiş veteranlarımız. İkincisi, birinci Qarabağ müharibəsində iştirak eləmiş Mingəçevir kəndi əsilli döyüşçülərimiz. Üçüncüsü, 50 il bundan əvvəl Azərbaycan çempionu olmuş. Voleybol üzrə SSR miqyaslı yarışlarda Azərbaycanımızı layiqınca təmsil eləmiş Mingəçevir kəndinin şanlı voleybolçuları. Dördüncüsü isə Mingəçevir Şəhər Spartak İdman Cəmiyyətinin sədri İSSR İdman Stalona namizəd həmkəndimiz Şair Xasməmmədovdur. Bildiyiniz kimi bugün 9-cu maydır. Bütün bəşəriyyət Alman faşizmi üzərində qələbənin növbəti 73-cü il dönümünü qeyd eləyir. Biz də bu münasibətlə, bu qələbə münasibəti ilə sizlərin hər birinizi, sizin simanızda doğma Mingəçevir kəndimizin bütün sakinlərini, qoynunda yaşadığımız Mingəçevir şəhərinin əhlini, yurdumuz, yuvamız, odumuz, ocağımız, beşiyimiz, məzarımız, canımız, Azərbaycanımızın bütün sakinləri sizin alqışlarının sədaları altında təbrik edirik. Bildiyiniz kimi, İkinci Dünya Müharibəsindən əvvəl bəşəriyyət 1500 müharibə yaşamışdır. Amma onların heç biri, daha doğrusu hamısı toplam olaraq İkinci Dünya Müharibəsində dəyən ziyan qədər bəşəriyyətə ziyan vurmamışdır. Təxminən 61 ölkə bu müharibəyə cəlb olunmuşdu. 110 milyon nəfər səfərbər olmuşdu, hərbi qeydiyyatdan keçmişdi. 1,7 milyard nəfər bu müharibəyə cəlb olunmuşdu. 57 milyon nəfər həyatını itirmişdi. 57 milyon nəfərin 27 milyon nəfəri isə bizim köhnə ölkəmiz, vətənimiz Sovet Sosialist Respublikaları İttifaqı olmuşdu. Bəşəriyyətə 1,5 trilyon ABŞ dolları məbləğində maddi ziyan vurulmuşdur. Təsəvvür edirsinizmi? Bu qədər, bu böyüklükdə vəsaitlə, maliyyə vəsaitlə bəşəriyyət üçün, insanların tərəqqisi, intibahı üçün, inkişafı üçün nələr etmək olmazdı. Bizim Azərbaycanımızdan isə 700 min nəfərə yaxın səfərbər olunmuşdur. Onların 300 min nəfəri geri qayıtmamışdır. Balaca, kiçik bir Mingəçevir kəndimizdən isə 140 nəfər səfərbər olunmuşdur. Bax, bu gördüyünüz abidədə həmin elə olanlarımızın adları qeyd olunmuşdur. Adı, familiyası, atasının adı, olum və ölüm tarixi. Ona görə də zaman bizi 1945-ci ildən 9 maydan uzaqlaşdırdıqca bu bahadırlarımızın, bu qaliblərimizin sayı azaldığına görə biz Mingəçevir kəndinin bir sıra vətənpərvər oğlanları qərara gəldi ki, həmin bahadırlarımızın adını əbədləşdirməkdən ötürü onların xatirəsinə kiçicik də olsa bir abidə yaradaq və abidəni də yaratmışıq. Abidənin qurucuları bu arasında sonradan deyəcək. Birinci öyrənmiş igid elə olanlarımız da ermənilərlə müharibədə ayağa qalxmışlar və birinci Qarabağ savaşında Mingəçevir kəndi kiçik kənd olmağına baxmayaraq, cəhpəyanı kənd olmamağına baxmayaraq 12 şəhid vermişdir. 121 nəfər birinci Qarabağ savaşında iştirakçımız var. Mingəçevirdə gedən könüllü M2 adı ilə tanınan Mingəçevir batalyonunun komandiri bizim həmyerlimiz Rəsulovdur. Hazırda burada eləşirdi. Və Eltali elə gətirmişdir ki, 2016-cı ilin məşhur aprel döyüşlərində iştirak eləmiş və fərqlənməyə görə medalla təltif olunmuş elə oğlumuz da hazırda bizimlə bir sırada eləşmişdir. Ona görə də gənc nəslinin, şanlı nəslin yetişdirilməsi istiqamətində vətənpərvərlərimizin tanıdılmasının xüsusi əhəmiyyəti, tərbiyəvi əhəmiyyəti olduğunu nəzərə alaraq bugünkü tədbirimizin də əsas qayəsi, məqsədi məhz bundan ibarətdir. İcazənizlə
Mən bu abidəmizin quruzlarına keçməzdən əvvəl birinci Qarabağ savaşında Xankəndinin 4 kilometrlik məsafəsinə qədər zəfər yürüşü keçmiş Rəsulovu dəvət eləyərdim və onunla bərabər məşhur aprel döyüşlərində döyüşmüş və bayaq dediyim kimi fərqlənməyə görə medalla təltif olunmuş Şahmar Həsənlini dəvət eləyərdim. Xahiş edirəm, zəhmət olmasa, gəlin bura. Sizi qoy cəmiyyətimiz görsün, gənc nəsillər görsün və sizin kimi oğullarımıza, qəhrəmanlarımıza oxşamağa çalışsınlar. Təsəvvür edirsinizmi? Səfər Rəsulov döyüşə qatılan vaxtı onun 40 yaşı var idi. Adətən müharibəyə cavanları aparırlar. Amma o qeyrətinə sığışdıra bilməyərək, 40 yaşında da olsa belə, qocaman çağında da olsa belə müharibəyə qatılmışdır. Düzdür, həmin müharibədən ona qalan reumatizma xəstəliyi, ürək xəstəliyi, dərmanlarla yaşayır. Amma buna baxmayaraq yenə də sevinir, şərəf hissi duyur, qürür hissi duyur, fəxr edir ki, vətənin müharibəsində o da kiçik olsa öz köməyini əsirgəməmişdir. Xahiş edirəm, öz təsiratlarınızı bölüşün və sonra biz digər vətənpərvərlərimizə sıra verək. Kəsə eləyəm də. Buyurun, necə bilirsiniz? Kəsə. Birinci, qonaqlarımız xoş gəlmişsiniz. Kəndimizə, bizim bu gözəl kəndimizə hamınız xoş gəlmişsiniz. İkinci, öz kənd cəmaatımızı, öz kənd əhlimizi bu bayram günü təbrik edirik. İki tərəfli bayram deyirlər də buna. İki bayram günü təbrik edirik. Öz təsərrüfatında nə danışaq? Bizim özümüzün kəndimizdən şəxsən mənim yanımda 26 nəfər olur. Öz bizim kənddəndir. Allah keçənlərimizə, şəhidlərimizə qəni-qəni rəhmət eləsin. Yerdə qalan gənclərimizə dəyməsin. 100 yaşasınlar. Onlar vaxt gəlsin ki, bu Qarabağın alınmasında belə fəxrlə, ürəklə iştirak eləsinlər. Belə yox, bundan da böyük iştirak eləsinlər. Nə deyim, uzun uzadı danışım. Hamınızın bayramınızı təbrik edirəm. Sizə elan edeyim ki, Eloğlusu Rəsulova oxşamağa çalışan Həsənli qardaşımız əvvəlcə xüsusi mühüm tapşırığı yerinə yetirərkən naməlum minaya düşmüşdür və mina onun digər iki yoldaşlarının hələsinin bir ayağını aparmışdı. Ramiz Müsəvi, Kamil Müsəvi, bəli. Bu günlərdə Türkiyə Respublikasının baş naziri Binəli Yıldırım Azərbaycan Respublikasının rəsmi səfər edərkən həmin yoldaşla da görüşmüşdür. Və bizim bir el oğlumuz, bax gördünüz bu Alagöz oğlan, həmin yoldaşlarla bir yerdə eyni tapşırıq yerinə yetirərkən minaya düşmüşdür. Vətən uğrunda öz gözünü, sağlamlığını itirmişdir. Hazırda o yaxşı görmür, axşamlar çox çətin görür. Hətta indi də canında qəlpə gəzdirir, erməni qəlpəsi gəzdirir. Və mən bu fikri xüsusi altını cızaraq qeyd eləmək istəyirəm ki, 2 ilə yaxın dövr zaman keçməyinə baxmayaraq, məlum aprel döyüşlərində xüsusi kəşfiyyat qrupunda iştirak eləməyinə baxmayaraq, çox təəssüf edirəm ki, Şahmar Həsənliyə hələ müharibə veteranı statusu verilməmişdir. Biz də fürsətdən istifadə eləyərək, etiraz eləməzsinizsə, bax burada iştirak eləyən, ümumiyyətlə Mingəçevir kəndi ictimaiyyəti, Mingəçevir şəhərinin tərəqqibərbər ictimaiyyəti adından ölkəmizin möhtərəm prezidentimiz Cənab İlham Əliyevə, Ali Baş Komandanımıza və digər adiyyəti qurum rəhbərlərinə, qurum mənsublarına müraciət eləmək istərdi ki, Şahmar Həsənlinin veteranlıq statusuna, statusunun həllinə biraz operativ kömək eləsinlər. 8 nəfərdən ibarət bir ailədədirlər, atası da Qarabağ müharibəsi veteranıdır, əmisi də Qarabağ müharibəsi veteranıdır, dayısı da Qarabağ müharibəsi veteranıdır, əmisinin də biri hətta Qarabağ müharibəsində şəhid olmuşdur. Bax, belə qəhrəman, vətənpərvər ailənin övladlarından indi bax Şahmar qardaşımız 8 nəfərlə bir evdə yaşayır. Həm də elə Şahmar Həsənlinin mənzil məsələsinin də həllində köməkçi olmaq üçün biz sizlərin adından ölkə rəhbərlərinə, adiyyəti qurum rəhbərlərinə buradan ictimai qaydada müraciət edirik. Səsləndiririk ki, onlar da operativ bu məsələyə reaksiya versinlər. Çox sağ olun, vətənpərvərlərimiz görürsünüz. Rəsulovun timsalında müharibə veteranlarından danışdıq, böyük vətən müharibəsi veteranlarından. Yeni Rəsulovlar, yeni Həsənlilər yetişir. Çox sağ olun, belə vətənpərvərlərimizin sayı çox olsun.
belə vətənpərvərlərimizi biz tanıtmasaq, yeni vətənpərvərlər yetişməz, yeni şanlı nəsil yetişməz. Minnətdarıq, çox sağ olun iştirakınıza görə də, vətənə verdiyiniz xidmətlərə görə. İndi isə tədbirimizin ikinci bölümünə keçmək istəyirik. 50 il bundan əvvəl, bayaq dediyim kimi, cəmisi ola bilsin ki, 1000 nəfər əhalisi olan, bax, bizim doğma Mingəçöy kəndinin 8-ci sinif övladları, oğlanları, bizim indi tanıdığımız Sülh adlı 18 saylı uşaq bağçasının həyətində yerləşən 8 nömrəli məktəbin İdman zalı olmayan bir şəraitində voleybolla məşğul ola-ola, məşq eləyə-eləyə Mingəçöy çempionu adına layiq görülürəm. 1967-ci ildə baş verir bu. Bir ildən sonra Azərbaycan çempionatı voleybol üzrə və futbol üzrə də Mingəçöy şəhərimizdə keçirilir. 19-20 yaşlı gənc Mingəçöy şəhərində Azərbaycan çempionatı keçirilir. Və təsəvvür edirsinizmi ki, Mingəçöy kəndinin 1000 nəfərindən yetişən həmin oğlanlar Azərbaycan çempionu adına layiq görülürlər. Və 1968-ci ilin bir aydan, iyul ayında isə Azərbaycanı təmsil eləmək üçün Moskvaya, SSR-nin baş kəndinə yollanırlar. Bax, o gördüyünüz şəkil, bax, gördüyünüz bu şəkil, 1968-ci il iyul ayının 21-də, 17-sində də üzr istəyirəm, Moskva şəhərində stadionda, Dinamo stadionunda çəkilmişdir. Kiçik 8-ci sinif şagirdləri, vətənpərvər oğlanlarımız Mingəçöy kəndini, kiçik Piraran kəndini nəinki Azərbaycanda, SSR-də belə tanıtmışdır. Bax, həmin qardaşlarımız, həmin vətənpərvər oğlanlarımız, bax, bu stolda əyləşənlərdir. Xahiş edirəm onları alqışlayın. Vətənə şöhrət gətiriblər. Mingəçöy şəhərinin şöhrətinə şöhrət qatıblar. Kim ki, hansısa sahədə, hansısa sözü ilə, əməli ilə vətənə şöhrət gətirə bilirsə, onu tərənnüm vəsf eləyə bilirsə, onu tanıda bilirsə, deməli elə vətənpərvərlik nümunəsidir. Deməli elə vətənə xidmətin kiçik bir işarəsidir, nişanəsidir. Bax, bizim bu qardaşlarımız da düz 50 il bundan əvvəl Mingəçöyür kəndindən Moskvaya qədər böyük bir zəfər yürüşü keçirmişlər. Tədbirimizin ikinci hissəsidir. İstəyərdi ki, onlardan hansınasa, əgər özlərinin istədiyinə söz verək, o öz təsiratlarını bölüşdürsünlər. Deməli, həmin qardaşlarımızdan, həmin komandanın üzvlərindən ikisi dünyasını dəyişmişdi. Nizami Eminov və komandanın bədən tərbiyə müəllimi, məşqçisi Qədir Həsənov. Qədir müəllimin yerinə onun qardaşı Akif müəllim təşrif buyurmuşdu. Çox sağ olun, təşəkkür edirik Akif müəllim. İki dəfə də gəlirsiniz və tədbirimizə rövnək verirsiniz, bəzək verirsiniz, məna qatırsınız, məzmun verirsiniz. Sağ olun. Mən Qədir müəllim haqqında ayrıca bəhs eləmək istəyirəm. Mingəçöy Şıqlar qəzetində silsilə məqalə yazmışıq. Bax, bu bahadırlarımız, ümumiyyətlə, 60-cı illərində Mingəçöy ictimai həyatından, Mingəçöy idman həyatından, Ulduz futbol komandasından bəhs edən silsilə məqalələr yazmışam. Həmin məqalələrin ikinci hissəsində Mingəçöy kəndinin voleybolçularından bəhs olunur. Birinci hissəsində Ulduz futbol komandasından, üçüncü hissəsində isə Qədir müəllim haqqında bəhs olunur. Yoldaşların təəssüratlarını eşidək, ondan sonra onların fəxri fərmanlarını, onların layiq olduğu qiymətlərin kiçik bir nişanəsinin, özlərinin haqqı olan nişanəsinin mükafatını qaytarardır. Sözünüz var mı? Aydın qardaş, sən kapitan komanda olmuşsan, həmişə lider olmuşsan, flagman olmuşsan, lokomotivi olmuşsan bu komandanın, həmişə dartıcı qüvvəsi olmuşsan və bugün də öz misiyanı, kapitanlıq misiyanın yerinə yetirməməyə bilməzsən və qəbahət olar sənin üçün. Xahiş edirik, bu 50 ildə çəkdiyiniz bu böyük bir həyata, bir ömrə bərabər ola biləcək bu təsiratlarınızı yaxşı şeyləri bölüşərlər, ictimaiyyətlə bölüşür. Yaxşı şeylər deyəndə, birinci, hamını salamlayıram, xoş gördük hamınızı. Müharibə veteranların, Allah canını sağ olasın, burada bu iştirak edənlərin, onları təbrik edirəm. Ölənlərə də Allah
dünyasını dəyişənlərə də Allah rəhmət eləsin. Keçdi özümüzə, Allah bizi də sağlam salamat eləsin ki, hər yer burada iştirak eləməyi bacaran. Və bizim bu işimizdə, bu işimizi araya ərsəyə gətirən olan da Allah sağlam salamat eləsin. Etibar müəllim, sağ minnətdarımı bildirirəm. Çox sağ ol. Sən həqiqə bu kəndin layiqli olsan. Allah səni əksik eləməsin. Bu işin hamısının əziyyətini çəkən, bu qapı-qapı düşürüb hamının şəkilini, nə bilim nəyini axtarıb tapıb, düzüb qoşub, bu otaya gətirib çıxardan da sənsən. Allah səni qorusun. Allah səni bu kəndə çox görməsin. Və bütün bu burada iştirak edən kimlər varsa Allah hamısını sağ eləsin. O cümlədən hamımız, vətənimiz sağ olsun. Allah həmişə belə tədbirdə iştirak eləməyi hamımıza qismət eləsin. Təbrik edirəm hamımızı, komandamızın adından Allah hamına sağlam salamat eləsin. Minnətdaram sizə, çox sağ olun. Çox sağ olun. Çox sağ ol, kapitan. Təbrik edirəm. Bir dəqiqə, bircə dəqiqə uzaqlaşmam. Kapitan vuranda yaşlanır, vurum yanına danışalım. Aydın Şəmsistanoğlu, təbrik edirəm. Xahiş edirəm, alqışlarınızı əsirgəməyin. Bunlar sürəkli alqışlara layiq yoldaşlarımızdır, qardaşlarımızdır. Bu kimi maddi mükafat, ay sağ olun, bax bu ayrı məsələ. Kimdir, növbət adam verir. Hə, bəyək dediyim kimi, bu komandanın ərsəyə gəlməsində, yetişməsində, püxtələşməsində, Mingəçevir kəndindən Moskvaya qədər daşınmasında müstəsna, danılmaz, təkzib olunmaz, misilsiz xidmətləri əməyi olan Qədir müəllimin adını çəkməmək bizim üçün çox böyük qəbahət olar. Övladlarının dediyinə görə Qədir müəllimin lapatqası torpaqda sancılı qalarmış. O Mingəçevir kəndindən məşqlərdən qaydarmış, gecə ay işığında torpaq belləyərmiş, övladlarına üç qız kəpənək balatlarına baxarmış. Və beləliklə də atına minib yerindən Mingəçevir kəndinə qaydarmış ki, bax bu, bu ərənləri, bu qalibləri, bu müzəffərləri yetişdirsin. Təsəvvürlün, Qədir müəllim Ağdaş Pedagoji Məktəbinin ibtidai sinif müəllimi kimi ixtisasa yiyələnərək gəlmişdi Mingəçevir kəndinə. Bədən tərbiyyəsi sahəsində təhsili olmamağına baxmayaraq, ömrü boyu həm rus dillə tədris elədi, həm də bədən tərbiyyə müəllimi oldu. Ali təhsilli və titullu bədən tərbiyyə, idman müəllimlərinə bir növ dərs demiş oldu bu komandanı Moskvaya qədər daşıdığına görə. Qədir müəllimin doğrudan da bu kəndin hər qapısında haqqı var. Hər qapısında, özü bir dəfə demişdim, bir dəfə də təkrarını heç elə bilməm ki, ziyan olmaz. Hər qapıda deyir, mənim bir çolpan var. O rəqiblər kino filmi var, ha, deyir ki, söhbət sasiskadan getmir, diqqətdən gedir. Qədir müəllim onu deməklə o çolpa söhbəti getmir, çolpadan söhbət getmir. Hər qapıda ona hörmət var, diqqət var, məhəbbət var, ərk var. Adam var ki, bir ömür yaşayır, bir 5-3 nəfərə ərk eləyə biləcək bir haqq qazanmır. Qədir müəllim, hətta Mingəçevir kəndinin bəzi üzvlərindən, sakinlərindən də çox, bəzi bizim bütün hər qapımızda bir çolpalıq, bir dünyalıq, bir ürəklik, bir könüllük ərkanə bir münasibət qazanmışdır. Qədir müəllim bəlkə də ruhu burada dolaşır, amma Qədir müəllimin əvəzinə biz onun qardaşına söz vermək istəyirik. Akif müəllim iki dəfədir bizim zəhmətimiz çəkir, qardaşının zəhmətini çəkir. Xahiş edirik, Akif müəllim, öz fikirlərinizi, öz təsiratlarınızı bölüşərdiniz, əsirgəməzdiniz. Hörmətli tədbir iştirakçıları, hörmətli Mingəçevir kəndin sakinləri, sizin bugün 9 May Qələbə Bayram günü münasibətlə təbrik edirəm. Mən çox şadam, çox fəxr edirəm ki, Qədir müəllimin Mingəçevir kəndində müəllimlik əmək fəaliyyəti 50 il, daha doğrusu yarım əsr keçməsinə baxmayaraq, bugün Mingəçevir kənd cəmaatı bunu yad edirlər. Mən buna görə Mingəçevir kəndin cəmaatının hər bir sakininin qarşısında baş əyirəm, onun qardaşı kimi sizə təşəkkür edirəm, çox sağ olun, buna görə sizə çox minnətdarım. Mingəçevir kəndi
Mingəçevir kəndi hal-hazırda çox hörmətli ziyalılar yetişdirmişdir. Bu ziyalıların biri də Mingəçevir kəndinin problemlərini şəhər miqyasında, şəhər rəhbərliyi qarşısında daimi qaldıran, onun yerinə yetirilməsinə çalışan əzmlə, vicdanla, qeyrətlə, təmənnasız çalışan o ziyalılardan, hörmətli ziyalılardan biri də Etibar müəllimdir. Biz Etibar müəllimin bu işlərinə və gələcək işlərinə uğurlar arzulayaq, ona çox sağ ol deyək ki, bugünkü tədbirin əsas təşkilatçılarından biri də o olmuşdur. Allahdan arz edirəm, ona uzun ömür, can sağlığı və onun gələcək işlərində uğurlar arzulayaq. Sağ olun. Zahir Zabitoğlu, xahiş edirəm, bura buyurun. Alqışlarınızın sədaları altında. Sözün var mı? Sağ ol, var. Aslanov Ramiz Əbülfəzoğlu. Mən Hüseynov Elman Cahangiroğlu. Bu ismin adının üzərində bir balaca dayanmaq istəyirəm. Deməli, bu sənədlərin əldə olunmasında Elmanın anası, rəhməti Muxay müəllimənin xüsusi rolu var. O, müəllim səliqəsi ilə bu sənədləri qoruyub saxlamışdır. Mən 3 dəfə Elman qardaşgildə oldum və o sənədləri axtarıb tapmaqda ruhu şad olsun, çox böyük kömək olubdur. Elə bu barədə qəzetimizdə də qeyd eləmişik, Mingəçevir işlərində də qeyd eləmişik. İcazə verin, biraz gec də olsa mətni oxuyardım. Məktəblilərin 8-ci sinif şagirdləri arasında keçirilən voleybol yarışlarında 1968-ci ilin iyun ayında Azərbaycan çempionu adını, 1968-ci ilin iyul ayında isə Moskva şəhərində keçirilmiş Sovet İttifaqı üzrə respublikalar arası yarışlarda 8-ci yeri qazanmış doğma Mingəçevir kəndinə, doğma Mingəçevir şəhərinə və Azərbaycana şöhrət gətirmiş 4 nömrəli oyunçu Hüseynov Elman Cahangiroğlu həmin əlamətlər tarixi idman hadisəsinin 50 illik şəhər Mingəçevirin təşəkkülünün 70 illik yübüleyinə görə təşəkkür və ehtiram hissi ilə təltif edilir. Sizin alqışlarınızın sədaları altında. Əmkiyev sahib Məsimoğlu. Tarih elə gətirmişdi ki, Əmkiyev deyir ki, mən sonra məhfusluqda olanda da bu voleybol mənim karıma gəlirdi, deyir. Orada bu voleybolla pul qazanırdım və voleybolla mənim həyatımda çox karıma çatıbdır. Təbrik edirəm. Niyə deməzdiniz? Mənim haqqımda yox. Öz təsiratlarımdır. Ehtibar, çox sağ ol ki, sən bugün bu cəmaatı bura toplamısan. Ehtibar, çox sağ ol ki, sən biz gördüyümüz işlər sən görən işin yanında heç nədir. Sağ qiymət verməmək, valla, nə bilim, Allah ölənin arına rəhmət. Sağ olun. Çox sağ olun. Sağ olun. Sahib qardaş, mənim əməyimi qiymətləndirməyə çalışır. Amma belə yerdə Türkiyə Respublikasının banisi Mustafa Kemal Atatürk'ün belə bir sitatı var, o yadıma düşdü. Deyir ki, tarixi yazanlar tarixi yaradanlar qədər məsuliyyət daşıyır. Biz bugün əgər bu informasiyaları, bu məlumatları təhrif edərək ictimaiyyətə təqdim eləsəydik, deməli, mənfi məsuliyyət daşıyırdıq. Əslində, tarixi yaradanlar olmasaydı, biz tarix yazanlar nəkara etdik. Ona görə də bütün xidmətlər sizin ünvanınızdadır, bütün alqışlar sizin ünvanınızdadır. Siz olmasaydınız, ehtibarlar nəkara edir ki, nə eləyə bilərdi ki? Sağ olun, sizlərə alqışlar olsun. Mustafa İv Namik Qiyasoğlu. Çox təəssüf ki, görünür, bundan da mühüm işi çıxdı. Adı Gözəlov Cəlal İsmailoğlu. Xahiş edirəm, alqışlarınızı əsirgəməyin. Sizdən pul istəmirlər, nə olar ki?
Abgözəlov Ramiz İsmailoğlu Azərbaycan çempionu adını qazanmağında xüsusi xidmətlərə əməyi olmuş Abgözəlov. Xoş gəlmisən. Səni bax burada görməkdə, qalib sifətində görməkdə çox şadıq. Sözün varmı? Allah sənin canını sağ eləsin. Sən böyük işlər görürsən bizim bu kənd üçün. Mən istərdim ki, sənin kimi hamı hərəkət eləsin. Sağ ol, Allah sənə ömür. Sağ ol. Nə oldu bəs? Niyətdən girsiniz? Və Əsədov Etibar Dəmiroğlu, xahiş edirəm, lütfən Etibar müəllim, yaxınlaşasınız. Dələnmişdi yarışlarda, ona görə də həmin Moskvaya qədərki səfərdə geri qalmışdır. Təbrik edirik, qardaş, təbrik edirik. Belə, bir qrup vətənpərvərlərimiz haqqında da belə danışdıq. Əslində, bu vətənpərvərlərin haqqında saatlarla yox, günlərlə danışmaq olar. Amma reqlamenti də nəzərə almaq lazımdır. Qonaqlarımız var, onlar getmək istəyir. Ümumiyyətlə, Mingəçeri kəndinin, ictimaiyyətinin bax bu hadisələri, bugünkü tədbirimiz, bacardığımız qədər müharibə veteranlarını anmağımız, vətənpərvərlərimizə verməyə çalışdığımız qiymət barəsində istərdik ki, Əfqanistan veteranı, Əfqanistan müharibəsi veteranı Elşən müəllim əvəzinə Qədirov Qismətə söz verərdik. Qismət müəllim bir neçə il bundan əvvəl burada iştirak eləyən vaxtı Mingəçeri kəndinin bax bu hadisələrə görə, bu abidəyə görə Mingəçeri kəndini bir qəhrəman kənd elan elədi və Xumarı xala da dedi ki, mən sizə torpaq verirəm, gəl bizim kənddə yaşa. Və elə talə elə qismət elə gətirdi ki, artıq Qədirov Qismət, xoş gəlmişsiniz qardaş. Qismət qardaşımız artıq bizim Mingəçeri kəndinin qudasına çevrildi. Əziz müəllimin nəvəsini gəlin etməklə. Xahiş edirəm bunu xüsusi alqışlayın. Hər tədbirdə bir quda qazansaq çox böyük iş görmüş olardıq. Buyurun. Hər vaxtınız xeyir olsun, hörmətli məclis iştirakçıları. Bu günkü tədbir münasibəti ilə mən Mingəçevir kəndini təbrik edirəm. Bu kənd haqqında mənim bir sağlığım var. Qəhrəman Mingəçevir kəndi. Həqiqətən 3 il bundan öncə mən bu kənddə tədbirdə olanda çıxışlardan, daha doğrusu inki çıxışlardan görəndə ki, Mingəçevir kəndindən 140 nəfər Böyük Vətən müharibəsində iştirak eləyib, 120 nəfər Qarabağ döyüşlərində iştirak eləyib, 12 nəfər şəhid olub. Bu bala, elə rayon var ki, bizdə hal-hazırda Respublikamızda bu qədər bu sərvətlərə malik olmuyor. Ona görə bu kənd həmişə demək olar ki, dövlət üçün, torpaq üçün, vətən üçün, bayraq üçün öz sözünü deyib. Mən bəzisinin tədbirlərdə, toylarınızda olmuşam. Mingəçevir kəndini həmişə tamada elan edəndə deyir ki, bu kənd Mingəçevir kəndini toydur. Mən xahiş eləyərdim ki, həmin o insanlardan, həmin o tamadalardan ilən sonra kəndi təqdim eləyəndə qəhrəman Mingəçevir kəndi kimi adlandırsın. Çünki bu kənd ona layiqdir. Mən də bu günkü tədbir münasibəti ilə hər birinizə can sağlığı, uzun ömür və işlərinizdə müvəffəqiyyət uğurlar arzulayıram. Sağ olun. Sağ olun. Sizin də qudalarınız qədim qaim olsun, daha sıx olsun, mehriban səmimi olasınız. Çox sağ olun. Minnətdarım. İndi isə Qarabağ müharibəsinin veteranı, Mingəçeyir şəhər üzrə Qarabağ veteranları cəmiyyətinin rəhbəri Nizam müəllim Təhməzova xahiş edirəm dinləmək mümkünsə. Hər birinizə təşəkkür edirəm və hər birinizi salamlayıram. Biz də böyük şərəfsi duyuruq ki, bugün bu məclisdə, bu tədbirdə iştirak edirik. Mən sizin hər birinizi Qarabağ müharibəsi əlilləri, veteranları və şəhid arayış ictimai birliyi adından salamlayıram. Bu kəndin cəmaatına, bu məclisin qonaqlarına uğurlar arzulayıram, can sağlığı arzulayıram. Etibar müəllim, mən çox şadam ki, biz şəxsən sizin dəvətinizlə bu tədbirdəyik. Sizin tədbiriniz həqiqətən çox böyük yüksəkliklə keçir. Tədbirdə qoyduğunuz o məsələlərlə bağlı həm
müharibə iştirakçıları, həm istər yəni ikinci dünya müharibəsi, istər Qarabağ müharibəsi və eyni zamanda sülh dövründə bu bizim keçmiş o vaxtki uşaqlar olan voleybolçularımızla dediklərinizlə biz də qoşuluruq. Hər birinə bir daha deyirəm, can sağlığı arzu edirəm. Və bugün 9 may dünya ictimaiyyəti faşizm üzərində qələbənin növbəti il dönümünü qeyd edir. Biz də bu tədbirə qoşulmaqla bərabər hamınıza, hər birimizə, hər bir azərbaycanlıya Azərbaycanın özünün qələbəsini arzu edirəm. Arzu edirəm ki, bizim hər birimiz o qələbə gününə qədər yaşaya bilək. Sağ olun, diqqətinizə görə. Təşəkkür edirəm. Biz sizə təşəkkür edirik. Gəldiyinizə görə zəhmət çəkirsiniz, vaxt ayırırsınız. Siz və sizin kimi yoldaşların bizim tədbirlərimizdə iştirakı bizim üçün doğrudan da çox qiymətlidir. Minnətdarıq hər birinizə, sizin simanızda bütün veteran qardaşlarımıza, yoldaşlarınıza minnətdarımızı, təşəkkürümüzü çatdırırız. Çox sağ olun, zəhmət çəkdiniz. Buyurun. Bir veteranlarımız getmək istəyir. Amma bir xoş musiqi sədalarının altında balaca bir rəqs eləyərik, xaç, onların da könlünü bir şad eləyək, ondan sonra buyursunlar. Yaxşı bir ağayana, bəzi görüşlər, hədiyyətkəndirlər, tərəflə keçirilir. Amma bizim Güngeçili kəndində gördüyünüz kimi heç biriniz vaxtı yoxdur. Bu könlünü biriniz, könlünü biriniz məsasını edilsin. Onu görə, amma bu vətən yoldaşlarımız var. Olmasa da, amma bizim üçün əhəmiyyəti böyük. Bunlar gəldi. Çünki ürəkdən gəlirlər, zaman öz istəyinə gəlirlər. Və bu özü şəhq, böyük şəhq. Bir musiqi xahiş edirsiniz. Sovet Sosialist Respublikaları İttifaqında isə 100 minə yaxın kənd var. Hesablayın, möhtərəm eşidənlərimiz. Baxın, görün, ikinci bir kənd tanıyırsınızsa, mənlə də tanış eləyin. Ki o kənd öz Respublikasının çempionu olsun və hətta esteri miqyaslı yarışlarda öz Respublikasını təmsil eləsin. Ay kişi, analoqu olmayan bir kənddir bu. Sadəcə olaraq, Xumara xalanın sözünə mən təkən olaraq deyim ki, özümüzü lazımınca qiymətləndirmirik. Özümüzün təri ilə başa gətirmişik. Bax, təsəvvürünün o adlar hamısı unudulmaqdaydı. Böyük Vətən müharibəsinin, bəyək dediyim kimi, qələbədən bugün 73 il uzaqlaşır, zaman bizi getdikcə o qələbədən uzaqlaşdırır və uzaqlaşdırdıqca da onlar unudulmaqdadır. Amma onların ruhuna əyan olsun. Qoy ruhu şad olsun, Böyük Vətən müharibəsi iştirakçılarının, ümumiyyətlə, Azərbaycan vətənimizin suverenliyi, ərazi bütövlüyü,
onun torpaqları uğrunda şəhid olmuş bütün şəhid qardaş bacılarımıza, övladlarımızın ruhu şad olsun. Amma unudulmaqda olan o nəsil 140 nəfəri biz gənclərimizə, cəmiyyətimizə, gələcək nəsillərimizə təqdim eləyib tanıtmaqdan ötürü onların adını əbədiləşdirmişik. Və o abidə də elə pulumuz da yox idi. Məhz bax bu stolda oturan vətənpərvər elə olanlarımızın hesabına onlar da bir vətənpərvərlik nümunəsi göstərmişlər. Təsəvvürləyin ki, 8 may idi, 2003-cü ilin 8 may idi, səhər bu abidənin açılışı getməli idi. Gördüyünüz bax bu abidənin, gəl bala, sən də gəl bura. Bax bu abidənin açılışı 2003-cü il may ayının 9-unda baş vermişdir. Dur, yanımda. 140 nəfər elə oğlumuzun adı həkk olunub bu abidədə. Cəmal Nəcəfov çox təəssüf ki, burada iştirak eləmir. Və yığışdıq Aydın Səmadov, Cəmal Nəcəfov, Gündüz Hacıyev, Üzeyir Yusufov, digər qardaşlarımız əl-ələ verdik, baş-başa verdik. Və bugün bu abidəni ərsəyə gətirdik, ərman eləyib gənc nəsillərimizə qoyub gedirik. İndi mən ona görə də və yaxud Xumarı xalanın dediyi fikirə təkən olaraq demək istəyirəm ki, biz özümüzə qiymət verməliyik. Öz vətənpərvərlərimizi, öz qəhrəmanlarımızı, öz pozitiv düşüncəli, əməlli insanlarımızı təbrik eləməliyik, təşviq eləməliyik, gənc nəsillərə çatdırmalıyıq. Ona görə də xahiş edirəm, bu iş baxışda böyük görünməyən 4 metrlik, amma mənim gözümdə çox möhtəşəm bir abidə olan, bu abidənin ərsəyə gəlməsində iştirakı olan qardaşlarımızın da adını çəkin. Onlara da fəxri fərmanlar işləyib hazırlamışıq. O fəxri fərmanları təqdim eləyək, sonra tədbirimizin sonuncu bölümünə keçərdik. Azərbaycan Respublikası Mingəçevir şəhəri Mingəçevir kəndi. Fəxri fərman. Mingəçevir kəndindən olan 2-ci Dünya Müharibəsi veteranlarının əziz və unudulmaz xatirəsinə Mingəçevir kəndində ucaldılmış abidənin ərsəyə gətirilməsində fəal iştirakına görə həmin abidənin 15 illik yubileyi münasibəti ilə Nəcəfov Cəmal Məmmədoğlu minnətdarlıqla təltif edilir. Gəlməməyinə baxmayaq. Cəmal bu abidənin həmi rəisi olubdu, həm ustası olubdu, həm də fəhləsi olubdu. Sağ olsun. Səmədov Aydın Məmməd Cəmaloğlu. Xahiş edirəm, alqışlayın. Buyurun, Aydın. Çox zəhmət çəkmisən. Aydın, dayaq oldun. Ustalığınla, Aydın bacarığınla demək olar ki, ərsəyə gəldi. Təbrik edirəm, Aydın. 15 il. Gün o gün olsun ki, abidəmizin 20 illiyini, 25 illiyini, 30 illiyini Allah qismət eləsin bir yerdə qeyd edir. Alqışlarınızla xahiş edirəm, alqışlarınızla. Hacıyev Gündüz Qədiroğlu, çox təəssüf görmürəm, onu zəhv vurmuşdum. Şah Hüseynov Düşəri Qədiroğlu. Düşəri gəl. 8 may günü burada tent düzəldib, yağışdan qoruyurduq ki, işi başa çatdıraq. Yadınızdadırsa 9 may günü burada Mingəçevir şəhər, təbrik edirəm, təbrik edirəm. Şahverdiyev, Şahverdiyev. Şahverdiyev, mən Şahverdiyev dedim. Şahverdiyev, Düşər Qədiroğlu. Qurbanov Əsəd Ağalaroğlu. Təbrik edirəm. Mustafayev Rizvan Əmrahoğlu. Görmürəm, yəqin gələ bilmirdi. Abidədə 140 nəfərin adı qeyd olunubdur. O 140 nəfərin, demək olar ki, 70-80 nəfərin adını, familiyasını, atasının adını, doğum və ölüm tarixlərini, onların həyat yolunu, onların döyüş yolu barəsində məlumatları bizə rəhmətli mərhum Zabit dayı, kənddə Zabit deyilməyinə baxma, əslində Sabit dayıdır. Rəsulov Sabit Allahverdioğlu ölümündən sonra təltif olunur. Oğlunu zəhmət olması, xahiş edirəm, Allahverdi, gəl yaxın. Əliyev Əziz Taftuqoğlu, Sadiq müəllimin atası, deməli bir haşiyə çıxın İngilvari. Abidənin armaturası çatışmırdı və maliyyə dəstəyi də yox idi, kifayət qədər. Düzdür, bunu Mingəçevir kəndinin bütün insanlar dikibdi. Yadınızdadırsa biz pul yığırdıq və pul yazılan lövhəni də hətta kəndin iki izdihamlı yerinə vururduq.
bütün xərclərə, hamısına ictimai bir nəzarət vardı. Amma armatura yox idi. Əziz dayı ilə məsləhətləşdik, Əziz dayı. Nağaraq, Əziz dayı öz evindən armaturasını uğrayıb mənim həyətimə tulladı. Dedi ki, Sadiq bilməsin. Daha indi demək olar da. Sadiq bilməsin. Mən də onu gətirib, bax, bu abidənin. Amma bu müqəddəs uğurluqdur. Təsəvvürün özündən uğrayıb, başqasına vermək hər adamda belə köhnə kommunist əqidəli insanlarda olur. Köhnə Azərbaycanlı olurdu. Ruhu şad olsun, Allah rəhmət eləsin. Əliyev Əziz Tapdıqoğlu kimə vəz eləyəcək burada? Mahmudov Çingiz Adıroğlu ölümündən sonra təltif olunur. Xahiş edirəm, Elgiz qardaş, gəl yaxınlaş. İlk dəfə elə Çələbiyə Burxan dayıqla gedəndə Çingizlə getdik. Birinci xeyirdanı Burxan dayıdan aldıq. Və çox şükür ki, bu gün ərsəyə gətirmişik. Allah rəhmət eləsin, dünyasına versin. Və Allaha şükür ki, əməli salih övladlar qoyub gedibdi. Elgiz qardaşımız da bizim jurnalist qardaşımızdır və bizim tədbirlərimizi bir neçə dəfə işıqlandırmışdır. Çox sağ olun. Əliyev Ehtiram Əlioğlu. Deməli, təsəvvürünün Cari kişinin 4 oğlu var, onların 4-ü də, 4-ü bir kürəkən qədər kömək eləmədi. Amma kürəkənin adı ora yazıldı. Bunu onun olduğu kimi statı çatdırasınız Asimlərə. Kimsə varmı cari kişinin övladlarından? Gezdənizə görə gəlin, sizin adınızı çəkək. Gəlin bəri. Çatışmanı nətər olacaq? Təbrik edirik. Ruhu şad olsun cari kişinin, Allah kimdən görür. Yusuf Üzeyir Mirzaoğlu, oradan da Mingəçevir kəndinin son 20-30 illik dövrü ərzində Mingəçevir kəndində elə bir ictimai, mədəni, kütləvi tədbir olmayıb ki, orada Üzeyir qardaşın maliyyə dəstəyi olmamış olsun. Ruhu şad olsun. Biz, ümumiyyətlə, yadınızdansa 9 may günü, hətta orada bir balaca ədəb-bədii hissəsi oldu Qartal restoranında. Onların da bütün maliyyə dəstəyini Yusuf Üzeyir vermişdi. Bax, bu abidənin ərsəyə gəlməsində onun maliyyə dəstəyi xüsusi olmuşdu. Mən oğlundan xahiş eləmişdim ki, gəlsin Mirzə iştirak eləsin, atasının adı qoyduğu Mirzədən. Heç nə olmaz. Kimsə ona simsar. Yura, sən xahiş eləyəm, gəl verərsən. Yura, gəl, gəl. Nofer, gəl. Kərimov Tural Mustafaoğlu, Abidəbəki yazıların demək olar ki, əksəriyyətini romanla Tural yazmışdı. Ha, deyirdim ki, Tural, sənin toyunda əvəzini çıxacam, sənin toyunda əvəzini çıxacam. Başqa pul verməyə maliyyə dəstəyim imkanım yoxdur. Yalnız belə fəxri fərmanlarla baş aldadıram da, neyiniyim? Məmmədov Roman İzzətoğlu, gəlibmi? Məzar, xahiş edirəm, Məzar, qardaşı gəlsin, zəhmət olmasa. Haradadır, görmürəm məzini. Alqışlarınızı əsirgəməyin, xahiş edirəm. Nə olar ki, sizdən nə gedir? Vergi tutmurlar abundan da. Vəliyev Əsman Aslanoğlu. Əsman da doğrudan da yadındadır, çətinliklərimiz olanda deyirdim, Əsman kürək-kürəyə verib işləmişik Əsmandan. Yaxşı oğlanlarımızdan, ürəkli oğlanlarımızdan biridir. Təəssüf ki, Bakıdadır, gəlib çıxa bilmədi. Çələbiyev Tahir Burhanoğlu, o da dəhsanı görmürəm, onun qardaşına Neymətə xahiş eləmişdim, görməyib. Yunusov Zamin Cumaoğlu, Yunusov Zamin Cumaoğlu, kimdir, haradadır, görmürəm. Gəl Zamin, gəl, görüm qədər. Alqışlarınızı, alqışlarınızı, xahiş edəm. Həsənov İdris Muxtaroğlu. Məmmədov Eldar Əsgəroğlu ölümündən sonra. Oğluna demişdim, Yura, hə, yenə də gəl. Hüseynov Nərman Hüseynoğlu, bax burada gördüyünüz o tamətlər. Bax, digər daşları vaxt ilə Nərman qardaşımız vermişdi. Gəl, xahiş edirəm, gəl. Alqışlarınızı əsirgəməyin, xahiş edirəm. Ay, sağ ol, bax belə. İbrahimov Fərman Həsənoğlu. Hanı Vüsal? Oğlu hanı?
Xasməmmədov, şair Nuru oğlu. Anar hanı? Gəl hanı. Və nəhayət, Cəfərov Sadəddin Mustafa oğlu. Gördüm, arada gördüm, yenə yoxa çıxdı. Həmişə belə vaxtlarda onun mühüm işləri çıxır. Hayfın çıxarıq, heç nə olmaz. Çox sağ olun, hər biriniz zəhmət çəkirsiniz. Bugünkü tədbirimiz böyük bir dövrədir. Həmin dövrənin hər biriniz kiçik bir hissəsinə çevrildiniz. Kiçik hissəciklər olmasa, böyük cisimlər yaranmır. Zəhmət çəkdiniz, hər biriniz vaxt ayırdınız. Biz bir olanda, əlbir olanda daha güclü oluruq. Mingəçevir kəndi zaman-zaman Mingəçevir şəhərinin inşasında, tikintisində, qurulmasında xüsusi xidmətləri olmuş bir yaşayış məskənidir. Mən arzulayıram ki, biz yaxşı işlərimizin ətrafında daha sıx manalit birləşək. Belə oğlanlarımızın kölgəsində, işığında daha tez-tez görüşək. Öz yaxşı insanlarımızı qiymətləndirək. Mütərəqqi insanlarımıza yol verək, işıq salaq, yoluna işıq salaq. Dəstək verək. Qoy inkişaf eləsin, qoy savadlansın, mariflənsin kəndçilərimiz. Səsi daha yüksək mənsəblərdən gəlsin. Əgər etiraz eləmirsinizsə də, tədbirimizin bax bu üç hissəsini, bölümünü yekunlaşdıraq və ondan sonra da Mingəçevir kəndində artıq 4-cü il ənənəvi xarakter alan Mingəçevir kənd üzrə nərd yarışımıza keçərdik. Bir musiqi parçası ilə, yaxşı bir oynaq musiqi sədası altında buradan Mingəçeviri kəndini Azərbaycanda və Esterdə tanıdan voleybolçu qardaşlarımızın oynamağı ilə biz bugünkü tədbirimizin bu hissəsini yekunlaşdırardıq. Çox sağ olun hər birinizə görə. Bir daha hər birinizi həm Qələbə Bayramı münasibət ilə, həm vətənpərvərlərimizin bax-bax səsiniz daha da ucalıqlardan gəlsin. Çox sağ olun. Hamınızı bir daha təbrik edirik. Yaxşı bir musiqi sədası.
Bakıçıları, demək olar ki, tədbirimizin əsas hissəsi sona çatmaq üzrədir. Amma, bəyək dediyimiz kimi, mümkən nərd yarışına qoşulmaq istəyənlər yaxınlaşsın, qeydiyyatdan keçsin və tədbirimizin sonuncu bölümünə keçid alaq. Bir əlavə məlumatı da qeyd edeyim və diqqətinizə çatdırım ki, artıq Mingəçevir kəndində ki, ictimai hadisələr, bax, mədəni kütləvə bu cür hadisələr, Mingəçevir kəndinin tanınmış simaları zaman-zaman bizim Sarvan qardaşımız tərəfindən həm çəkilir, video alınır, tarixin yaddaşına verilir, həm də YouTube-a qoyulur və bütün Azərbaycan Mingəçevir kəndinin bu tanınmış övladlarına baxır. Nəinki Azərbaycan, hətta postsovet ərazisi, regionu, arealı bizim Mingəçevir kəndinin izləyə bilirlər. Buna görə də hər bir kəsə, xüsusilə bu xidmətlərinə görə Sarvan qardaşımıza vaxtilə biz minnətdarlığımızı çatdırırıq, vaxtilə biz Mingəçevir kəndinin tanınmış idman simaları barəsində İnqilab müəllim qeyd elədi, amma ayrıca bir mövzuda bəhs eləmişdik. Çox təəssüf ki, İnqilab mənim o keçən dəfə gəlməmişdi, amma bu dəfə gəlməyinə baxmayaraq irad tutur, amma düşünürəm ki, o dəfə kifayət qədər bu barədə danışmışdır və cəmaatı da çox yormağa elə bilirəm ki, lüzum yoxdur. Çox sağ olun, hər birinizə təşəkkür edirəm gəlişinizə görə. Mingəçevir kəndinin daha bir tanınmış övladı, Mingəçevir şəhər idman, Spartak idman cəmiyyətinin sədri Şair Xasməmmədovun xatirəsinə, işıqlı, unudulmaz xatirəsinə həsr olunmuş ümumkənd nərd yarışına keçid alırıq. Şair müəllim 1951-ci ildə Mingəçevir kəndində doğulmuşdur. Öz idman keyfiyyətləri ilə həmişə nəinki Mingəçevir kəndində, Mingəçevir şəhərində, hətta Azərbaycan Respublikasının səviyyəsində tanınmış övladlarımızdan biridir. O da Mingəçevir kəndinin tanıdanlardan biridir. Uzun müddət Mingəçevir kəndinin ictimai işlərində çox fəal, biz çiyin-çiyinə əqidədaşlıq eləmişik. Xidmətlər çox olmuşdu. Ona görə də bax bu tədbirləri, bu nəhd tədbirlərini Şair Xasməmmədovun xatirəsinə ithal edirik. Gəlin, buyurun, qeydiyyatdan keçin, biz ikinci, axırıncı, sonuncu bölümümüzə davam edəyəm. Dərin ağrısını alırım, bax belə. Azərbaycan xalqı keyf eləyir. O yaxşı attın amma. Adam olmasa mənim yazar. Təxirə sələq ona baxa. Başda. Başda, başda. Mütləq qoca işdir ki, ben söyləyəm. Bilirəm, zərin çıxı. Bunu ben atmalıyım. Tamam, mən nə deyim? Dedim ki, bırak çıxı mən.
Yok zaten dinlenmez mi? Şöyle dinlenmez mi? O kardeş kaçır. Onu nerede özüm aparacağım? Tempörün özüm olur. Səni bax qala lan tutaram. Səhər keçdi ona. Səni bax qala, səni bax qala. Nə olub sizə gəlmə. Sümür verəm bəra. Ne yapıyorsun? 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 Ne y